Vital Klinika, Amerika istehsalı olan Alexandrit Laser Sanji Apogee soyducu zimmer cihazı ile hanımlar ve beyler için lazer epilasiya hayata geçirir. Bu cihaz diğer aparatlardan bir sıra üstünlükleriyle farklanır. Ultra kısa impulslar tükleri çok tez, ağrısız ve derini zedelemeden yok edilir. Buna göre de prosedura az vaxt tələb olunur. İlk prosedurda tüklərin 90% təmizlənir. Beləliklə, bir neçə seansla arzu olunmayan tüklərdən tam azad olmaq mümkündür. Prosedurlar kontaktsızdır, yəni aparatın başlığı dəriyə toxunmur. Alexandrit Laser Sanji cihazı ilə bədənin istənilən nahiyələrində olan istənilən tip tüklər epilyasiya oluna bilər. Bir daha qeyd edək ki, başqa aparatlardan fərqli olaraq epilyasiya tez və ağrısız, tüklərin tam yox olması isə daha qısa zamanda baş verir. Vital Klinikada lazer epilyasiya prosedurları həkim mütəxəssis nəzarəti altında aparılır.